من جزنا الظلام ماني قلم نشان أغلام ألو غوي ما غوي نوار جل فغان أغلام ألو غوي ما غوي نوار عبد الله جل فغان أغلام Geceler sana özüm ağlarım Geceler sana özüm ağlarım Günüzü yanıp sine dağlarım Günüzü yanıp sine dağlarım Çekir Zeynep آخرین نفسی گل هرای حسین جزلرم باغلا گبر گویجه تکر زینب آخرین نفسی گل هرای حسین gözlerim bağlı kabre koy git gami çoxdi miskili çoxdi ağlayan yoxdi gel özün ağla kabre koy git şu dünyanı yarattı dünyanı yarattım yedi kutretle özüm arş o parça tanedim vardı hakikatli sözüm o zaman ki ne dünya buna yukman vardı ne semavatı ne de arş-ı müalla vardı ne melaiç vardı onda lahura vardı ne de cennat-ı müalla ile tuba vardı yeryüzünde ne halil ne de İsa vardı ne Süleyman ile Nuh-u Zekeriya vardı ne de Yakub ile Davud ne Yahya vardı Tur Sina'da yok idi ne de Musa vardı Adem-i halk eleyen vakti ne Havva vardı bir fakat ben vardım bir de ki Kabe Mevludi olan Mahi Dilara'ya kasem Mustafa Fahriliyen İsmet-i Zahra'ya kasem Zinet-i Nam-i Ali Zeynep-i Kubra'ya kasem Kalık-ı Kona Makan Hayy-i Tevana'ya kasem Arif-i Mesteliyen Badi-i Sahba'ya kasem Davar'ın Bede Biren Cennet-i Lala'ya kasem Cennet-i Ziber Yolu Şahı-i Tuba'ya kasem Paye-i Atife-i Adem-i Habba'ya kasem Nil-i Münşak eleyen Mü'ciz-i Musa'ya kasem Başı daldan kesilen Zibh-i Azima'ya kasem Suçan ağrında susuz kusseli Sakka'ya kasem Bağlanan silsiliye Abid-i Bağla'ya kasem Üç yaşında balanın yattığı Mevla'ya kasem Kalemim hak sözünü yazmağa bir bahimedi İllet-i hilgat-i hallak-ı cehan İmam-ı Zaman ağa gördüler Ali de eğildi Zehra'nın elini bir Kuya bilirmiş kone ot vurallar 300 nefer kapını yandırallar Hemen Ali, hemen Ali kemçiyle sındırallar Ali bile hay hayına ağladı Hacı Müezzin yandım dedi Bir ah çekip sine dağladı Divara çekye eyledi Şiddetle ağladı Zerre vücudular zerre Vücudular zerre Hüseyin'e ay başı
heç yerdə özünü sındırma. Hüseynə ay başubi, ta sənə baş əysin. Əvalim əməlgər olmasa suri nəvanın ərzişi yoxdur. Bu bibənd hamısına dəyər. بابا اهل ادب عشق وفا داردی عالمیمیز عالم اسرار دی کشور ایران وطن یاردی شیعلرین جزلری بیداردی به به کشور ایران وطن یاردی اون پیغمبره او ایچی من شعری چی دیم بودی علی دیدی من پهلوانم خیبردن ای ندیم خندختن ای ندیم بلارن هاموسی بیر یانا دیدی زهرا هش بنا فخر اتمیرم هش بنا فخر اتمیرم که فاتح خیبر منم عالم فخر ایلورم داماد پیغمبر منم بنا باخ عشق لخ علی آقا کعبه دنیای جلد سان گلاغاز کعبه ده دنیای جلدیم اولین من حاجیام زهرا هر کیمم زهرا سنو لبخندیم محتاجیام جلاپار زینبیم بوتش نتیرانیم Tökülür gül boğazından kızıl qani Maralım dilbərim laylay Yaralı əskərim laylay Məni tənha qoyan oğlum gülüm laylay Maralım dilbərim, maralım dil Yaralı əskərim, yaralı əskərim la məni tənha qoyan oğlum gülüm la Gəl apar Zeynəbim bu teşnə ceyrani Gəl apar Zeynəbim bu Aldığın su tökülən əşküvə qurban Teşnə ləblər sökülən məşküvə qurban Möhnətə yamma, məndən utanma Qoy su utansın, səni yandırdı əbəlfəz Qızları əskərdən utandırdı əbəlfəz Vəveylə, ya ələmdar Əhvə, vəveylə, ya səpəhdar یا سپهدارم کسیک باشه آغلارم کسیک باشه وارم یخویم قاره تکیدیم وارم یخویم قاره تکیدیم دلده درد قاره اتوار
Yetirezin indicim batır yoldaşa beni net var yoldaşa beni net var yoldaşa beni net var Mən cünəm əmredib Allah bulut altında cəzəm qavimi muntazərəm fətri yaram Mevlayəm bir yol İsa danışıb Məryəmin ağuşində hifzidən Məhdidən Qur'an oxuyan Mevlayəm mən zuhur eyləsəm İsa mənə sərbaz olacaq ona fərman verərəm hökm yazan Mevlayəm ərş o fərşi burda biya Zəhra deyəcəksən qulaq aç ərş o fərşi kəfi dəstim kimi rahat tanıram nənəmin qəbrini eşiyə tapan Mevlayəm sizinə səs səsə verirəm deyərəm Əsərüx bu ayda, bu ayda Gəldi məhərrəm əsərüx bu ayda, bu ayda Aşıq şuri dəsərüx bu ayda, bu ayda Biz sənə qurban kəsərüx bu ayda, bu ayda Sən də bizə eylə əta əbəl fəz əbəl Ey pəsəri, ey pəsəri